olarak seni tanıyor? Zəhmət olun sözünü təqdim edin. Adım Elçindir. 26 yaşım var. 8 istifadəm olub. Bunun üçündə 17 ayda ayıqam, təmizəm, heç nə istifadə edəmirəm. Elçin, sən necə oldu ki, narkotikə başladın? Narkotika gedən yolun hekayəsini bizə danış, zəhmət olmasın. Belə deyim, mövzum disfunksiyal ailədə böyümüşəm. Ancaq sizin də meylim olub avaratlığa. Biraz özüm istəmişəm ki, kim yaxşıdır, kim hörmətlidir, qaçmışam onun yanına, oxuyanlara tərəf qaçmamışam. Valideynim deyirdi, get hazırlığa. Mən hazırlığa adı ilə çıxdım, gedirdim internet kluba. Yani belə şeylərlə başladı, gözüm açdım, vaxt getdi, gözüm açdım, narkoman oldu. Disfunksiyal ailə deyəndə necə idi ailə? Funksiyal ailə disiplinli yaşamaq, məsəl üçün evdə olan problemi uşaq yanında müzakirə olunmur, addin olur. Bunlar uşağa hansı bir valideyn, hansı bir evin içində belə söhbətlər, ananın atayla olan davası uşağa yəni, travma olur. Yəni ailəndə problemlər var idi. Hə, mən də disfunksiyal ailədə böyüdüyümə görə çox gördüm ona. Evdə də dağı da görürdüm. Bunlar sizin deyiniz, mənim elə bil evdən uzaqlaşdırırdı. Yani qəbulana bilmirdim, atam anamı döyür. Ama bir yerdə yaşayırdı. Yani. Bir yerdə yaşayırdı. Ayrılmamışdılar. Yox, yox. Sadəcə bu normal ailələrdə olan şeydir də. Hansısa bir, necə deyim, yüngül bir söhbətin spor olurdu. Bu hamının evində olan bir şeydir. Yani mən də düşünürəm ki, bu mənim üçün bir travma olub. Yani elə-elə evdən uzaqlaşdım, gedirdim, gecə saat 3-də gəlirdim. İki yaşınız var idi bu sən belə gedib gecə saat 3-də gələndə? Yox, bu gecə narkotika tam oturmuşdum, yəni tam eləyirdim. Yəni bu vaxt neçə yaşında idin? Olar da 17. 17 yaşında? Yani, gedirdim, mən deyirdim saat 11-də, 12-də, yaxud 10-də evə gələk, gedirdim 12-də gəlirdim. Yaxud deyirdim, əmim gildəyəm. Evə getmirdim, nə yəni bir sözlə. Yəni yayınırdım evdə. Öpəs, harada keçir uşaqlığın, harada yaşamışsan? Özüm Bakıxanovda qaldım. Bakıxanovda? Yani 19 ildə orada qaldım. Orada böyümüşsün. Orada böyümüşəm. Bəs sən deyirsən ki, hazırlığa gedirdin də. Yəni, hazırlığa gedən uşaq gecə saat 10-da, bax elə deyirlər ki, 10-da gəldi. Onda necə gəldi? Yüce, bilsiz necə gedirdim mən hazırlığa. Orada mənim istəyim yox idi. Sadəcə ad olaraq, gözdən pərdə salmaq üçün, sunkamı aldım çinimə, çıxıb gedirdim. Yani, mənim orada həvəsim yox idi. Yani, oturup hansısa bir dərsinə məşğul olmurdum. Sadəcə vaxtı gözləyirdim ki, vaxt tamam olsun, yenə çıxım gedim internet kluba, yaxud gedim falan dostlarımın yanına. Sən yayınırdım hər şeydi. Əslində deyirlər, sənə yəni, heç də demirdi. Yox, bilmirdim. Gecə görmürdü, sən gecə gecə deyirdim, əmim gildəyəm, yaxud deyirdim, falan kəs gildəyəm. Bir şey de orada qışqırırdım, özüm dava sarırdım evdə. Sakit dururdu, qorxurdu ki, uşaqlar gedər, nəsə eləyər. Bunun yolu çox üstümə gəlmirdilər. Tez inanırdılar mənə. Nə deyirdim, deyirdilər. İnanırdılar. Bəs narkotik istifadəsi necə başladın? İlk narkotik istifadəsi xatırlayırsan? Xatırlayıram belə xatırlamana. Təsvir edə bilərsən? Belə deyim, biraz problemlərim oldu. Atam problemlər. Atam rəhmətə getdi. Qaldım tək. Elə bildim ki, mən ailə olan məsuliyyəti mən tək götürə bilmirəm, bacara bilmirəm. Atan neçə yaşında rəhmətə getdi? Yəni, sən neçə yaşın vardı onda? Atam 50 yaşına getdi. Mənim olardı 18. Mənim çünki qoymurlar işləməyə. Fikirləşirdim ki, mənim üçün çətin olacaq işləmək, evdə anaya baxmaq, bacıya baxmaq. Evdə neçə nəfərsiniz? Yəni, bacıdan, qardaşdan nə var? Siz bu qorxular mənə sözün açığı yönəltdi narkotik əlində. Gedirdim, görürdüm kimsə eləyirdi. Elə bilirdim ki, mənə eləsəm, mən bacararam. Yəni, mənə bir dəfə indi neçə olmaz. Bu mənəmçilik mənə çəkdi ola ki, səhə heç nə olmaz. Yani bir gün oturdum, yüngüldən istifadə elədim,
Necə tapdın narkotikayı? Bir sene oturmuşdum dostum ilə, söhbət açıldı belə-belə. Qayıtdım. Mən bu mənəmçiliyim qoymur ki, mən onlara deyəm ki, mən eləmirəm. Mən əksəm siz nə edir? Mənə yönəlikəsən, bacararsan, bu 5 dənə oğlanın içində oturmuşsansa, sən ne eləyərsən, narahat olma. Bu cür nə fikirlər mənə yönəltdi. Mən də dedim ki, mən də eləyərəm, biraz problem var, biraz fikrim yaynar. Elə bilirdim ki, onu istifadə eləyəcəm, heç nə düşünməyəcəm. Elə bilirdim, nə isə eləyəcəm, problemlərdən azad olacaq. Elə bilirdim, sənə rahatlıq verəcək. Qəlbimdə olan boşluğu elə bilirdim, ondan doldururdum. Amma baxırdım ki, yox, o deyil. Dostun sənə təklif elədi, yəni narkotikayı? Yox. İki dəfə. Bir siz necə, günahlandırmaq istəmirəm kimsəni. Günahlandırmaq, təsir edə, yəni. Yox, elə olmayıb da, yəni sözü antara ola bilər, yəni elə olub. Hə, buyur, mənə təklif eləyə bilər, amma bugünkü yolda mənim öz istəyim olub. Mənə heç kim, kimsə məcbur neyəsə uzatmayıb. Siz də heç kimsə sadəcə mən istəmişəm. Sadəcə mən meyilli olmuşam. Mən elə bilirdim onu eləyən hörmətli bir insan olur, yaxşı bir insan olur. Mən belə düşünürdüm, deyən eləyirdim. Sayılıb seçiləm hə. Yoxsa mənə kimsən onu məcbur, əlbəttə vermirlər. Biri deyək ki, yaxşı şey deyil. İlk dəfə nə idi? Hansı narkotikdə istifadə etdiyin? Təbii ot olaraq, hə, onu çəkirdim. Sonra ağırla tanış oldum. Nə qədər davam edəsən bu çəkənə nəşə çəkməyin? Sonra ağıra keçdi, nə qədər getdi bu? Bir il. Bir il. Bir ildən sonra keçdim ağır narkotikə. Hə, bir ildən sonra keçdim ağır narkotikə. Hansı ağır narkotikə? Adlarını deyə bilərəm. Kakao spatı. Tapmışdım. Bilirdim ki, mənim ürəxtardığım buydu. Sənə ürəxtardığım budur. Çünki tədə-tədə istifadəyə başlayanda işləmək də istəyirdim. Özümdə kümra istəyirdim. İşdə tapırdım. Elə olurdu ki, alverlə məşğul olurdum. Elə işləyirdim ki, inanın ki, yəni bu mənə, özün mənə elə görsətmişdi ki, sən daimə mənə istifadə edəsən, sən bu qədər pul qazanırsan, aktiv olarsan. Bəs sən nə işləyirdin? Narkotik istifadə eləyənə nə işləyirdin? O, pul necə qazanırdın? Narkotik istifadə eləyəndə? Yəni istifadə eləyəndə də deyirsən, işləmək istəyirdin. Nə işləyirdin? Geyib işləyirdim, alverlə məşğul olurdum, masumoyda işləyirdim. Hə, bazarda. Bazarda işləyirdim. İşləyirdim, rahat danışırdım, kompleks yaranmırdı. Sonra bu ücə mənim canımı oturandan sonra, ağrını istəyirəndən sonra ücə, yox, baxdım o deyil. Ücə işdən də yayındım. Ücə özüm elə bilirim ki, mən böyümüşəm də, yəni qərarı özüm verə bilərəm. Bir dənə düşünürdüm ki, bugün eləyim, sabah eləmərəm, amma mən haçansa təyid edəm, mən istəsəm bunu təyid edəm. Hər gün bunu deyirdim, amma onunla bacaranmırdım. Yenə oyanırdım, yenə narkotik, yenə pul, heç nə düşünmürdüm. Ancaq hədəfim narkotik idi. Bəs evdə bildilər ki, sən istifadə edirsən. Nə vaxt bildilər, necə rəqsə verdilər? Ya, belə heç... Necə ol üstü açıldı? Məncə görürlər, daha halımdan görürlər ki, mən günü gündən arıqlayıram, pis günə düşürəm. Sir sifətim yara içində. Yara əmələ gəlmək. Pis gündə idi sir sifətim. Ücə baxır da etişlərim tökülür. Yəni bu açıq-açıq göz qabağındaydı. Gizlətmək olmurdu ki, deyəm ki, xırda bir şeydir, gizlədim, yox. Ücə itiraf edərim ki, mən narkotik istifadə edirəm. Başladan anam ağlamağa, müalicələr. Hansı müalicəni cəhd göstərirdim, uğur sanmırdı. Anan hara apardı səni birinci müalicəyə? Məşdalarda da olmuşam. Dispanserdə? Evdə özümlə müalicə almışam. Amma çıxırdım, yenə eləyirdim. Evdə necə almışsan özün müalicə? Sistem alırdım, yaxud belə hansısa bir dərmanlar alırdım, tabletkalardan istifadə edirdim. Bugünkü bu düşüncələrimlə düşünürəm ki, mənim o evdə aldığım müalicə deyildi, o sadəcə özüm anladırdım. Kömək olmadı sənə? Olmurdu, onsuz çıxırdım, tutulub gedirdim sutkalığa, yenə də çıxırdım, yenə eləyirdim. Necə olurdu ki, tutulurdun? Oğurluq eləyirdim. Hardan, evdən yoxsa kənar yerdən? Evdən eləyirdim, kənar yerdən eləyirdim. Kənar yerdən kimdən eləyirdin? Tanımadığım bir bağlı qapı görürdüm. Tullanırdım həyətinə, gəyib götürürdüm. Nə bilim, haransa bir abiq görərdim, gedərdim.
Bakıxanada baş verir? Bakıxanada da baş verir, çox yerində baş verir. Necə tutuldun? Heçində bir dəfə oğurluq elədim, üstünə iki gün sonra da Bakıxanada Laksankada dayanmışdım, gəldilər, tutdular, apardılar. Kameramı qoydular qabağıma, sən. Getdim bir ay sutqalıq. Düzəldim, yenə fiziki cəhətdən düzəlirdim, psixoloji cəhətdən düzəlmirdim. Çünki orada sağlam cəmiyyət yox idi, hər gün bir ay narkotiklə danışırdıq. Çıxırdım, yenə edirdim. Çox olurdu, olurardı məbləğlər? Yox. Nə qədər olurdu təxminən? Mənim 30 manat, 50 manat, 100 manat belə. Bəs neçədə ümumiyyətlə tutuldun? Binəqədə çox, 10 dəfə. Binəqədə donmuşam, sutqalıqdan. Sutqalıqdan çıxanda valideynlərin bilirdilər ki, sən həbsdəsən, narkotikdə, uğruğa görə düşmüşsən olaraq. Bilirdilər, əlbəttə bilirdilər. Yüce valideynim... Yəni, ananı da, o axlaqdan artıq yox idi. Mənim yücə, belə deyim, yücə anamın əlində heç sən gəlmirdi. Anam bir an oturub, ağlayırdı ki, bala sən bir ayla bir qutarsan, sən bir gün göndərəcəklər. İllərlə sonra o qədər, yaharda söyləsən. Ağlamaqdan başqa nəyəsin gəlmirdi. Mən də qulaq asmırdım. Çünki məndə hissiyyət yox idi. Narkotik mənim qəlbimdə olan o hissiyyəti almışdı da. Yəni, anam ağlayırdı, mən öyle bir görmürdüm. Bəs qohum əqrəbələr necə bilirdilər ki? Tam razılaşmışdı məndə. Necə razılaşmışdı? Füsyoda yəni elçini itirmişdi. Qəbul edilmişdə ki, sən artıq istifadə etsin. Füsyoda sən istifadə etsin, narkomansan. Çünki mən özümlə barışmışdım bir o həyatımla. Ki, mən bacaranmam. Nə narkotiklə yaşaya bilmirdim, nə də narkotiksiz yaşaya bilmirdim. Çünki ağrıda olurdum, bilən düşünürdüm ki, mən evdən çıxsam, mən onu əldə eləyəcəm. Mümkün deyildi. Gec-tez onu əldə eləyirdim, nə yolla da olsa. Bir də tunel düşündüyə düşürdüm ki, pul tapmaq lazımdır, geri tapırdım. Evdən doğru verirdin, anamdan. Bəs anan, yəni necə sən oğurluğuna, oğlan oğuruna necə yanaşırdın, necə reaksiya verirdin? Bilsiniz də. Yəni o yəqin ki, danlayırdı səni, yalvarırdı. Bəs səndə bu heç bir hissi yaratmırdı, yəni utanması yaratmırdı səndə. Yox, sadəcə bir siz qışqır-bağır elib evdən çıxırdım, yaxud qolumu kəsirdim ki, üstümə gəlməyin, hamısı sizin üzbatınızdan olub, atam ölməsəydi, mən belə olmazdım, bəhanələr, günahlandırmalar. Deyirdim, hamısı sizin uzbatınızdan olub, yəni mən narkoman olmalı deyildim. Amma bugünkü günə düşünürəm ki, yəni mənə görə olub bu. Çünki mən özümü xəst elədikcə, mən ətrafımdakını da xəst eləmişdim. Mən narkotik istifadə edirdim, gün-gündən arıqlayırdım, anam mənim fikrimdən arıqlayırdı. Hiss edirdim, çünki o da həm asılıdır, məndən asılıdır. Ya, övladıydım, gözümün qabanında bir dənə oturub ancaq dua edirdi ki, gözümün qabanında balam gelir. Maddiyyət də yox idi ki, deyəm, hansı bir yerə gedim aylıq, yaxud günlük bir müalicə alım. Özüm istəmirdim sadəcə. Ana, sağ deyilmi? Bən. İndi əlaqəmiz var? Əlbəttə, bugün günə mən anama minnətdaram ki, mən bu qədər çətinçiliyimdə, bu qədər ziyanların içində mənə buraxmadı. Mənə kömür oldu, mənə dəstək oldu. Bugünkü günə mənə fəxr edir ki, mənim oğlum narkotik istifadə eləmir. Mənim oğlum cəmiyyətə qayıdıb. Mən də buna şükür edirəm. Necə, mənə bir şey soruşum. Sənin sağlam dostların var idi, yoxsa dostların da istifadəçilər idi? Bilirsiniz, mən uşaq vaxtı idmanla məşğul olurdum. İdmanla məşğul olurdumsa, mənim ətrafımdakı idmançılar idi. Gəldim, narkotik elədim, narkomançılıq həyatına başlayanda bu cəmiyyət məndən uzaqlaşmırdı, sadəcə mən cəmiyyətdən uzaqlaşırdım ki, çünki mənlə 12 yıl tutuşmurdu. Ona görə axtarırdım, özüm kimsin, mən eləyən eləsin, mən deyənlə razılaşsın. Bilirsən nəyə görə bunu soruşdum, yəni anam bilirəm ki, səni atmadı. Axirətində yanındadır. Bəs bu dostlardan, sağlam dostlardan baxdınız, yanında qalan oluyorsa, hamı sənə üstündür. Yox, mənim belə doğma əmmi oğlu,
baxırdım haradasa oturub, hansısa bir əmim oğlumun ad günüydü, mən çağırmırdılar, şəkillərini görürdüm, pis təsir edirdi. Yığırdım, dalaşırdım ki, mən nəsin bir əmimiz oğluyam, məni niyə çağırmırsınız? Prosto problem yenə deyirəm, məndə idi. Çünki kim istəyər ki, sağlam bir insan gəlsin, narkotik eləyən yanında otursun, bir dənə belə bir məsələ çəkim. Çürük meyvəni, sağlam meyvənin yanına qoysaq, avtomatik o da çürüyəcək. Yəni, mənim yanıma bir sağlam bir insan gəlsəydi, avtomatik o da olacaqdı. Ona görə hamı məndən uzaqlaşırdı, məndən uzaq dururdu. Sən yaşadığın ən çətin anı xatırlaya bilərsən? Əlbəttə. Hansı dibin-dibi deyilər, elə bir anın oldu? Əlbəttə, mənim ayağım şişdi. Bir şey ki, axsı-axsı yeni gedirdim, narkotik axtarırdım, oğurluq edirdim. Başqa necə fəsad verdi sənin o sağlamlığına narkotik? 26 yaşım var, zaman oğlanım, ağzımda dişim yoxdur. Rahat danışa bilmirəm, fikir asıldım, olur. Mənim ayağım şişdi, ayaqqabım birini tapdalayıb gəzirdim, birini geyinirdim. Mən fikirləşmirdim ki, cəmiyyət mənimizə bax. Elə bilirdim ki, mənim hər şey yaxşıdır. Mənim sifətim o qədər yaraydı ki, mənim qaşlarım tökülmüşdü. Amma güzgüdə özümə baxırdım ki, məndə hər şey qaydasındadır, məndə heç şey yoxdur. Bəs yaralarla neyini yaptın? Heç güzgün qabana durub oynuyordum. Oynuyordu yaranı, eşirdim. Elə bir ondan həzz alırdım. Bu yara da o vaxt olur ki, artıq bədən narkotiklə çiklənir, o qədər çiklənir ki, artıq yaranı vücuda bürüzə verir. Bəs narkotikdən əl çəkmək qərarı necə verdin? Siz əvvəllər mənim özümə inam olmuyor. Yəni, inanmırdım ki, yəni mən sağalaram, yaxud inanmırdım ki, mən rehabilitasiyaya gəlib, müalicələrəm. Amma haradasa ümidim var idi Allaha ki, yəni mənə, hasansa mənə bir yol nəsib edəcək. İstifadəyə bir evə gəlmişdim, anam mənə deyir ki, belə bir dənə mərkəz var. Danışmışıq, istəyirsən, danışsın, gedək. Mən o qərarı verdim, biznesə verdim, narkotikin təsiri altında verdim. Necə? Çünki narkotik istifadə eləmişdim, onun ürəyim açılmışdı. Anam nə deyirdi, deyirdim baş üstə. Amma indi düşünürəm ki, yaxşı ki, narkotikin təsiri altında mən o qərarı vermişəm. Bəlkə də mənim bu 26 ildə ən verdiyim düzgün qərarım elə həmin o gün oldu. Mən çünki narkotik eləməsəydim, mən ağrıda olsaydım, mən sevə də getməzdim, burada gəlməzdim. Çünki mən həmin moment sağalmaq istəyəm, yox idi. Həmin moment mən necə edim narkotik tapım, mənim canım ağrımasın. Onu düşünürdüm. Sağalmaq istəyən yox idi, olmaya gəldim rehabilitasiyaya. Bilirsiniz necə, olub elə çox olub. Özüm də istəmişəm sağalmaq, prosto görmüşəm, alınmayıb deyənə, ümitsiz olmuşam. Ki, mən sağalanmaram. Mən elə bilmişəm ki, mənim həyatım sizin necə olacaq, mən anam da öləcək, bacım da öləcək, qardaşım da öləcək, bir dənə tək qalacaq. Mən evdə nə qədər əşya var, yəni mən onu bir canlandırmışdım gözümdə ki, heç də yəni bir tək mən. Mən özümü də qəbul edəmişdim. Amma bura gələndən sonra sağlam cəmiyyə, sağlam düşüncələr məndə formalaşdı. Mən də narkotiklə yaşaya bilmirdim, bizlə yaşaya bilmirdim, çünki həyatım idarə olunmazlığa düşmüşdü. Adam nə qədər narkotika görə yalan danışaq, adam nə qədər sevdikləri səndən uzaqlaşaq. Yəni, bu hiss səndə olub, düşünmüsən ki, adam nə qədər narkotika görə yalan danışaq? Olub, əlbəttə, olub, bəyənmirdim, özümü də bəyənmirdim. Amma bir dənə onu bilirdim ki, yəni o mən deyildim. O vaxtlar da istəyirdim ki, yəni mən bu elçin deyiləm də. Amma bilmirdim mənim isim olan nədir. Mən onu gəlb burada öyrənmişim ki, mən xroniki xəstəyi taşıyıram, mən aslıyam, mən gün-gündən sağalmalıyam, mən hər gün sağalıram. Deyilənlər eləməliyəm. Çünki mən da bura qədər bəsdir, mən öz başıma qulaq astım, narkoman oldum. Bundan sonra sağlam cəmiyyətə, ailəmin dediklərinə qulaq asmalıyam. Mən bu düşüncələr məndə rehabilitasiyada formalaşdı. Narkotikə səndən bu aldıqlarına görə, ümumiyyətlə bilirsən, görürsən də sənə nələr alıb narkotik? Narkotikə münasibəti necədir bugün? Bugünkü gündə nifrətim var ona. O nifrəti də ki, özüm yaratmışam.
düzü tek yaratmamışam önde gelenlerimin sayesinde. Çünkü narkotik benim değerlerimden aldı. Benim değerim benim öz ailem diye ben inanmıyorlar. Gelirdim eve telefonu gizlerdiler. Etibarı itirmişti. İtirmişti. Bu da bana hoş olmadı. Emcire gelirdim, yüz çevirdiler. Yani bana deseler gelme, vallahi ondan yakışıydı. Çıkıp giderdim, gelmezdim. Narkotik benden çok şey aldı. Yani maddi bakım etmemle bir şey ki meynemiyatım ölmüştü. Çok insan hakkına girmişim. Yani bugün şimdi elimden gelen olacağınızı dua eləmək ki, inşallah Allah bağışlayar. Mən mərkəzə saxlayan, mən sağlamağa daha da maraq verən yani məqsədim o. Bundan sonraki planlarım... Hansı məqsəddir o? Sağlam cəmiyyətə yararlı bir insan olmaq. Nə bilim, anamın arzusu odur ki, oğul nəvəsi görmək. İstədiyin var? Var. Anamın arzusu odur. Necə deyim, mən istəyirəm normal bir siz həyat yaşayım. Mən istəyirəm maşınım olsun, mən istəyirəm öz evim olsun, öz ailəm olsun. Mən istəyirəm ki, yəni ailəmi özüm idarə edeyim. Neçin, deyirsən ki, istədiyin var. Bu istədiyinlə münasibətin narkotikli dövrdə formalaşıb, yoxsa? Yox, sağlandan sonra formalaşıb. Həm insanlar bilir ki, mən narkoman olmuşam. Bugün bəs gündə... necə yəni, tapışdınız, belə deyim? Sağıldım. Hansısa bir sosial şəbəkdə yazdım ki, belə-belə sağalmışam, maşallah. Danışa-danışa... Əvvəldən tanıyırdı səni? Tanıyırdım, mən pis günlərimi də böyük görüb. Ona baxmayaraq, o insan mənə qəbul elədi. Məndə sağlamana daha da maraqlı yarandı, motivasiya oldu ki, yəni, mənə hələ də istəyən var, mənə dəyər verən var. Ümumiyyətlə, necə düşünürsən, o narkotik istifadə dövründə özün edin ki, adamlar o kədana üz döndərir. Yəni, o yaxın adamlar üz döndərməyi yox. Daha çox üz döndürməməyi də, daha yaxşı olar da, adama dəstək olsunlar, əlbəttə dəstək olmalıydılar. Əlbəttə, sən bir böyük olmalıydı da, yəni baxırdım ki, yox idi. Ki, bataqlıdan adamı çıxartsın. Əlbəttə, çıxardan lazım idi. Əminsən ki, bu lazım heç vaxtdan qıtqı bəlifləməcəksin. Nə qədər ki, nəfsimlə hərəkət eləsəm, əlbəttə, mən yerə narkotikə qayıtacam. Yox, mən nə qədər ki, Allaha sığınsam, Allahın burada kimi yaşasam, deyilənlər eləsəm, əlbəttə mən narkotik eləmərəm. Tövsiyələr var, mənə tövsiyələr buyurur ki, bugünkü gündə mən qranisa yoldaşlarım var, istifadə uşaqlarla görüşməməliyəm. Əlbəttə mən görüşsəm, əlbəttə mən aşacam bir gün. Yox, mənim məqsədim varsa, mən sağalmaq istəyirəmsə, mənim maraqlı deyil, mənim əvvəlki istifadəçi yoldaşlarım. Qranisamı qoruyuram, mənə buyurur, şaq yaz. Yazıram, gəlib getmək lazımdır, gəlib gedirəm. Yelçin, bildiyiniz ki, narkotik istifadəçilik insanın üzərində bir damğa vurur. Əlbəttə. Necə düşünürsən, bu damğanı tamam etsin, təmizləyə biləcəksən? Hə, bəli. Bəs sənin yaşında olanlara, ya da sənin yaşında kiçik olanlara, hansı ki onlar istifadəçidirlər və ya heç istifadə eləməyən gənclərə, nə deyər? İstifadə eləməyən... Meyilli gənclərə. Belə deyim, istifadə eləməyən gənclərə onu məsələ görərdim ki, valideynlərin sözlərindən çıxmasınlar. Bəs meyilli gənclər meyilləsinlər ki, meyilli... onların qabağını alsınlar. Çünki orada biraz çətin olur o məsələ. Meyilli gənclərə də onu buyurardım ki, başqa bir şeylə maraq axtarsınlar. Yəni, qərarı biz veririk də bugünkü gündə, seçimi mən edirəm. Belə bir pis hadisə ilə rastlaşanda, günahlandırıram ki, mənim qismətim idi, Allah Taala nədi? Yox. Mənim qarşımda iki dənə yol var. O yolu düzgün seçməliyəm, düzgün qərar verməliyəm. Üçə bilirəm, bundan sonra mən vaxtı ikən səhv qərar verdim də, bundan sonra düzgün qərar verməliyəm. Meyilli olan insanlara da buyurardım ki, məşq gəlsinlər, nə bilim, fikirlərim maraqlanıb başqa şey yönətsinlər. Aktiv olan qardaşlar da səslənirdim ki, inansınlar.
İnansınlar ki sağlama deyən var. Yani fikirləşməsinlər, mən bacarmaram. Mən də fikirləşirdim, mən bacarmaram. O fikirdən mən 8 istifadə edərim. Amma bugünkü gündə bacaranlardan biri də mən oldum. Mən həmişə deyirəm ki, yani bu cəmiyyətdə 8 istifadəm olub. Yani məndən sonra tutaqla sən neçə il istifadəm olub? 8 il. Ayıqlığın nə qədər? 10 il, 15 il. İnşallah mən belə şeyləri düşünürəm. Mən düşünmürəm ki, mən geyim narkotikə qayıdım. Yox, mən onu atmışam arxa plana. Mənim bugünküm də qorxum narkotik eləmək deyil. Mənim qorxum bilirsiniz nədir? Məqsədlərimə çatmaram. Mən necə ilə məqsədlərimə doğru çatım? Biz sənə arzu edirik ki, məqsədlərimə çatasın. İnşallah. Və həyatında istədiyin kimi qurasın. İnşallah, çox sağ ol. Təşəkkür edirik sənə, görüşürüz. Sağ ol.